Gəncə şəhərində 4 mərtəbəli binada partlayış olub. Hadisə şəhərdə yerləşən Füzuli parkının yaxınlığında Şahlar Hüseynov küçəsi bina 13-də baş verib. Nəticədə 3-cü blokun bir hissəsi çöküb. İlkin məlumatlara görə dağıntılar altından hələlik bir nəfərin meyiti çıxarılıb. Bu 1994-cü il təvəllüdlü Cümal Talih oğlu Cümalzadədir. Onun meyiti müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Gəncə Şəhər Şöbəsinə yerləşdirilib. Dağıntılar altından çıxarılan yaralı 1997-ci il təvəllüdlü Orxan Oqtay oğlu Məmmədov xəstəxanaya çatdırılıb. Onun vəziyyətinin ağır olduğu bildirilir. Fövqəladə Hallar Nazirliyi Gəncədəki partlayışla bağlı məlumat yayıb. Hazırda Fövqəladə Hallar Nazirliyinin Gəncə Regional Mərkəzinin və regionda olan Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin, Xüsusi Riskli Xilas Etmə Xidmətinin, Mülki Müdafiə Qoşunlarının Müvafiq Xilas Etmə Qüvvələri qeyd olunan ünvanda xilas etmə işlərini həyata keçirirlər. Axtarış işlərinin sürətləndirilməsi üçün əlavə olaraq Nazirliyin Xüsusi Riskli Xilas Etmə Xidmətinin xilas ediciləri və kinoloji qrupu xüsusi təlim keçmiş itlərlə aviasiya dəstəsinin helikopteri ilə Bakıdan Gəncə şəhərinə gətirilib. Tut oradan.